30-cu Avropa çempionatı keçirdi. Biz ölkəmizə 11 qızıl medal gətdi, 5 gümüş medal gətdi, 7 bürünç medal gətdi ölkəmizə. Onunla da bərabər bir dənə 22 ölkə arasında bir dənə kuboka nail olduq. Ölkəmiz ikinci yerə çıxdı. İlk dəfə olaraq Avropa çempionatında bizim beynəlxalq dərəcəli hakimimiz yox idi. Biz artıq beynəlxalq dərəcəli Azərbaycandan hakim olacaq. Beynəlxalq dərəcəli yarışlarda da bizi təmsil edəcək. O da bizdən seçildi, imtihan verdi, seçildi. Kamran Qurbanov, görürsünüz ki, yanınızdadır hakim formasında. Və ölkəmizi bundan sonra beynəlxalq yarışlarda Azərbaycanın hakimimiz də seçildi və hakim də təmsil olunacaq biz də Avropa ölkələrində. Bu 2022-ci il Dünya Çempionatı Azərbaycanda keçiriləcək. Dünya Federasiyasının Prezidenti ilə Gənclər və İdman Nazirliyi görüşəcək. Böyük bir layihədir. Bu layihə inşallah Allahın köməkliyi ilə həyata keçsə, inanıram ki, bu idman 2022-ci ildə 99% olimpiya növünə daxil olmaq şansı qazanacaq. Ona görə ki, bu layihədə Dünya Olimpiya Komitəsinin Prezidenti Azərbaycana gələcək, Thomas Bach. Paralimpiya Komitəsinin Prezidenti Azərbaycana gələcək və bu idmanda böyük xidməti olmuş, bu idmanı dünyaya tanıdan böyük aktyorumuz, həm də idmançı Silvestr Stallone 2022-ci ildə 3 gün Azərbaycanın qonağı olacaq və dünya çempionatında iştirak edəcək. İnşallah Allahın köməkliyindən bu layihənin həyata keçməsində birbaşa dövlətimizin başçısı cənab prezidentimizin bu idmana verdiyi dəstək nəticəsində bu layihə həyata keçəcək. İnşallah inanıram ki, dövlətimizin başçısı da 2022-ci ildə dünya çempionatının Azərbaycanda keçirilməsinə böyük bir dəstəyini biz idmançılar üçün verəcək. İnşallah. Ümumiyyətcə, komandamız yeniyetmələrdən ibarətidir, böyüklərdən ibarətidir. Bizim komanda bir də əlillərdən ibarətidir. İnanın ki, yeganə komanda oldu ki, həm juniorlarda, həm yeniyetmələrdə, həm gənclərdə, həm də böyüklərdə hamısında sağ-sol qolların hamısında medal götürdülər. Ona görə də bizim medallarımızın nəticəsi 23 ədəd cəmi medal götürdü, bir qədər də kubok götürdü. Medallarımızın cəmisi 23 ədəd oldu, ondan 11-i qızıl oldu. Ənsas Sərat Əhmədov. Also, please, his national team member and the anthem of Azerbaijan. Heç bir yarışda bu qədər qalmamışdıq. Bu dəfə bu yarışda 15 gün Avropada olduq. Halbuki biz 8 gün, 7 gün olacaqdıq, 15 gün olduq. Mən dünyanın həqiqətən bütün ölkələrində oluruq, konferanslarda iştirak edirik. İnanın ki, bunu sizə tam səmimi deyirəm. Bu, xaricdə və Azərbaycanda yaşayan hər bir Azərbaycanlıya aiddir. Mən sizə demək istəyirəm ki, dünyanın ən gözəl ölkəsi Azərbaycandır. Dünyanın ən səmimi xalqı da Azərbaycan xalqıdır. Dünyada ən gözəl danışıq dili də Azərbaycan dilidir. Və dünyanın ən dəyanətli gəncliyi də məhz Azərbaycan gəncliyidir. İnanın ki, hər kəsdə üzümü tutub deyirəm ki, ölkəni, vətəni sevin. Bu xalq uğrunda, bu vətən uğrunda yaşamağa da, ölməyə də dəyər. Hər kəsin bunun üçün çalışmalıdır. Eşq olsun. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bizim qazandığımız bütün uğurlarımızın hamısı başda Ali Baş Komandanın olmaqla 8 noyabr zəfər gününə həsr olunub.